Salam əziz dostlar, dəyərli izləyicilər. Bugün də Səbuhu qardaşımızı çəkiliş eləməyə gəlmişəm. Səbuhu qardaşımız döyüşlərdə bərkən möhkəmlənən igidlərdən biridir. Böyük şücaət göstərən igidlərdən biridir. Şükür Allaha sağ salamat gəlib çatıb. Səbuhu qardaş, zəhmət olmasa özünü təqdim elə. Mən Fadlı Səbuhu İslahan oğlu, yardımlayan Anzor kəndində anadan olmuşam. 2017-2018'de əsgərlikdə olmuşam. İkinci döyüşdə müharibəsində de iştirak etmişəm. Aha, çox gözəl, çox gözəl. Deməli, Səbuhu qardaş, sualım budur ki, sən ikinci Qarabağ savaşına ilk dəfə nə vaxt getdin? Sentyabrın 21-dən. Aha. Getdim Füzuli rayonundan döyüşə Xocavan rayonuna qədər getdik. Aha. Çox gözəl, çox gözəl. Döyüş anı necə idi? Yəni təsvir elə biraz da olsa. Çox yaxşı idi. Ruh yüksəliyi yaxşı idi. Fikirləşirdik ki, biz Qarabağa qaytaracaqlar. Şükür Allah ki, qaytardıq. Şükür Allah, şəhidlərimiz də Allah rəhmət eləsin. Şəhidlərimiz bizim yolumuzda, vətən yolunda öldü. Allah onları rəhmət eləsin. Bazılarımızın Allah canı şəfa versin Allah onlara. Çox sağ ol, çox sağ ol. Deməli, bildiyim qədərinə Səbuhu qardaş, sən də yəni Fəxri Fərman təltif olunubsan, Fəxri Fərman alıbsan. Hansı döyüşlərə görə, hansı rayonların alınmasına görə? Füzuli Xocavənd rayonlarına görə. Ha, çox gözəl. Son olaraq bu sənə dua edən bu xalqa, millətə, yaxınlarına arzuların, fikirlərin nə olar? Allah onların hamısına kömək olsun. Onlar olmasaydı bəlkə də biz bu zəfər qazana bilməzdik. O duaları hiss eləyirik. Bəli, bəli, onların duaları olmasaydı bizim yaxşı olmazdı. Şükür Allah onlarla bir yerdə bizə elə Qarabağa qaytardı sana. Çox şükür Allaha. Minnətdaram Səbuhu qardaş. Allah razı olsun. Vaxt ayırıb müsahibə aldım sizdən. Allah kömək eləsin. Təşəkkür edirəm dostlar.